Yelkənli İdman Federasiyasının Yay Məktəbi 2019 layihəsi çərçivəsində Azərbaycan ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin övladlarının bir qrupuna yelkənli qayığın idarə edilməsinin sirləri öyrədilib. Süjet izləyək. Şəhid övladı. Bu fidanlar vətənimizin bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin yadigarıdır. Onlar atalarının layiqli davamçıları olduqlarını bugün bir daha nümayiş etdirdilər. Yelkənli qayıqların idarə edilməsi həm əyləncəli, həm də təhlükəlidir. İlkin mərhələdə beynəlxalq sertifikatlı təlimçilər qayıqların idarə olunmasının nəzəri biliklərini iştirakçılara izah etdilər. Salam. Nələri izah edirsiniz? Uşaqlar yelkənli qayıq sürərkən nələrə diqqət etməlidir? Yelkənli qayığı nasıl idarə edə biliriz? Onu anlatıyoruz uşaqlara. İşte rul ilə qayığın nasıl yön değiştireceğini, gitmek istedikleri yere nasıl gidebileceklerini, rulla tekneye yön vermelerini nasıl yapabileceklerini önce başa salıyoruz onlara. Təlim iştirakçıları dənizə çıxmağa tam hazırdırlar. Baş məşqçilərin müşayiəti və göstərişi ilə birinci qrup qayıqlarda öz yerlərini tutur. Şəhidlərimizin yadigarları artıq açıq dənizdədirlər. Onlar növbəli şəkildə yelkənli qayıq üzrə milli yığma komandamızın üzvləri ilə bu qayıqları idarə edəcəklər. Yelkənli qayıqları idarə etmək o qədər də asan deyil. Bu zaman həm küləyin istiqamətini, həm də dalğanın hündürlüyünü nəzərə almaq lazımdır. Ekstrem, həyəcan, adrenalin. Gənclər əylənməklə bərabər öyrənir. Onların bu ilk təcrübə həyəcanını görməyə dəyər. Yelkənli qayığı sürməyi öyrənməyə gəlmişik və bu gün burada qayıq batsa nə etmək lazımdır, suyunu necə boşaltmaq lazımdır, onun rolunu necə taxmaq lazımdır, necə idarə etmək lazımdır onları öyrəndik və çox maraqlı keçdi. Burada bizə müəllimələr düyüm atmağı öyrətdi, sonra botların rollarını necə fırlatmağı öyrətdi. Bura gəlməyimə çox şadam, çünki bizə burada yenə biliklər öyrətdilər. Əvvəllər heç qayıq haqqında məlumatım olmasa da, bura gəldikdən sonra qayıqla məlumatım daha da çox olmuşdu. Biz ilk dəfə gəmi batdıqdan sonra onu yerinə qaytarmaq haqqında mövzu işlədik. Bu mövzuda gəmi batdıqdan sonra yerinə qaytardıq və daha sonra oradakı kovalarla içindəki suyu boşaldırdıq dənizə. Mən bu idman növü ilə xoşum gəlir. Gələcəkdə bu idman növü ilə işləməyi planlaşdırıram. İdman tədbirinin keçirilməsində məqsəd isə gənclərin bu sahəyə marağını artırmaq və asudə vaxtlarını səmərəli təşkil etməkdir. Azərbaycan ərazi bütövlüyü uğrunda şəhid olan Azərbaycanın qəhrəman övladlarının balaları bu günlərin bu tədbirdə yelkənli qayıqlardan istifadə etmə qaydalarını öyrənirlər. Və məqsəd, qeyd elədiyim kimi, yelkənli idman növünə sevginin aşılanması, bizim övladlarımızın həvəsini oyatmaq. Bəlkə də gələcəkdə ola bilər ki, bizim bu balalarımız yelkənli idman növünə həvəs oyana bilər, bura üzv yazıla bilər, bu idman növünün gələcəkdə tanınmış idmançılarına birinə də çevrilə bilərlər. Gənclərin toplaşdığı Yay Məktəbi 2019 turu Yelkənli İdman Federasiyası, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşkilatçılığı ilə həyata keçirildi. Bu cür tədbirlərin gələcəkdə daha çox gəncə əhatə etməsi nəzərdə tutulur. Röya Qarabağlı, Nuran Ələkbərli, Xəbərlər. 2019